Bizi bizeden yaşananlarımızdı, yitip dünəndə qalanlarımızdı. Yar düşmən, yar dost olanlarımızdı. Bizdən onlara bir təşəkkür. Bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək sevməkdən gözəldir, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. İnanmaqdır ilk səhvimiz, zəiflikdir əhvimiz. Biz elə bildik birincidir şərəfimiz. Bizi bizdən eşq acılarımızdı, saxta və yalan baş tacılarımızdı. Az güldürüb çox ağladan adamlarımızdı. Bizdən onlara bir təşəkkür. Bizi bizdən yaşananlarımızdı, itib dünəndə qalanlarımızdı. Yar düşmən, yar dost olanlarımızdı. Bizdən onlara bir təşəkkür. Bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək sevməkdən gözəldir, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. İnanmaqdır ilk səhvimiz, zəiflikdir əhvimiz. Biz elə bildik birincidir şərəfimiz. Bizi bizdən eşq acılarımızdı, saxta və yalan baş tacılarımızdı. Az güldürüb çox ağladan adamlarımızdı. Bizdən onlara bir təşəkkür. Bizi bizdən yaşananlarımızdı, itib dünəndə qalanlarımızdı. Yar düşmən, yar dost olanlarımızdı. Bizdən onlara bir təşəkkür. Bizi bizdən yaşananlarımızdı, itib dünəndə qalanlarımızdı. Yar düşmən, yar dost olanlarımızdı. Bizdən onlara bir təşəkkür. Bizi bizdən eşq acılarımızdı, saxta və yalan baş tacılarımızdı. Az güldürüb çox ağladan adamlarımızdı. Bizdən onlara bir təşəkkür. Gülüstan xanım, sağ olun. Sonsuz təşəkkür edirik sizə. Çox Sağ sağ olun. Hər birinizi salamlayıram. Hər biriniz xoş gəlmisiniz. Xəzərin sahilində yenə Xəzərin sahili öz ağuşunu belə gözəl ləl-cəvahirata açıb. Və yenə Xəzərin sahili öz ağuşunu sizin ruhunuza bəxş eləyir. Və yenə də Xəzərin sahili hesab edirəm ki, irəliləyən dəqiqələrdə əsl ruhun ehtizazını sizə bəxş edəcək. Hər birinizin hər vaxtınız xeyirli, uğurlu olsun və bugün Xəzərin sahilinin bu ləl-cəvahiratları bizim milli mənəvi xəzinələrimizdir və bizim milli mənəvi ruhumuzun hər zaman önə çəkiləcək bir sıra keyfiyyətlərini bizə əxz edənlərdir. Millət vəkili sevilən insan Aqil Abbas və bizim gözəl sənətkarımız. Sözün əsl mənasında öz siması ilə, sənəti ilə, musiqi seçimi ilə və mövqeyi ilə sənətimizə xüsusi qatqı qatan Gülüstan xanım Əliyeva, sənətşünaslıq üzrə fəlsəfə doktoru və sözün əsl mənasında musiqinin həm də elmi nəzəri sahəsində bax, xidmət göstərən bir insan. Aqil bəy, xoş gəlmisiniz. Gülüstan xanım, xoş gəlmisiniz. Sizi görmək bizim üçün şərəfdir və ümid eləyirəm ki, yaxşısınız. Necəsiniz? Burada necə ola bilər? Hər şey yaxşıdır, yaxşıyıq, Allaha şükür. Hər şey yaxşıdır. Aqil bəy verilişdən öncə Xəzərin sahilində gəzişmə elədi Gülüstan xanım. Xəzərlə mən onu təkbətək görüşdürdüm. Dedim ki, ey Xəzərim, verirəm Aqil Abbası sənin ixtiyarına. Bir onunla söhbət elə, gör necədir. Daha sonra mən ondan danışaram. İndi Aqil bəy, Xəzərlə nə danışdınız? Nə dedi o sizə? Siz ona nə dediniz? Yadıma Nazım Hikmət düşdü, Nazım Hikmətin şeirindən dedim. Dənizə dönmək istiyorum. Mavi aynasında suların boy verib görünmək istiyorum. Dənizə dönmək istəyirəm. Balığıyla, yosunuyla dənizə dönmək istəyirəm. Aydın üfüqlərə gəmilər gedər, gəmilər gedər. Bəmbəyaz yelkənləri dolduranmaz kədər. Və madam ki ölüm bir gün mükəddər, sularda batan işıq kimi sularda sönmək istiyorum. Dənizə dönmək istəyirəm, dənizə dönmək. Əslində bu gün Gülüstan xanımın burada olması, sizin burada olmanız heç də təsadüfi deyil. Çünki biz Xəzərimizdən danışırıq. Xəzərimiz bizim ölkəmizin dilbər guşəsidir, təbii nemətidir. Amma Xəzərimiz nə qədər hadisələrin şahidi olub əsrlər boyu, tarix boyu. Elə yaxın 20 yanvarda da nə qədər biz bax onun yaşantılarımızın şahidi olub və şəhid adı çəkiləndə bizim əziz Gülüstan xanım Əliyevanı biz xatırlayırıq. O şərəfli adı özündə daşıyan bir Azərbaycan qadınıdır və o niskili qəlbində daşıyan bir Azərbaycan qadınıdır. Və bugün Aqil Abbas artıq Ağdamlıdır və biz Aqil Abbası uzun illər bundan öncə Xəzərin sahilində çəkmişdik. Və onda Ağdam işğal altındaydı. Onda Ağdam işğal altındaydı və Aqil bəy orada o qədər özünə məxsus fikirlər ifadə elədi. Və biz orada elə bu arzu niyyətlə ayrıldıq ki, Aqil bəy, zaman gələcək, biz Qarabağlı olacağıq və zaman gələcək, bax onda görüşərik. Biz onu sadəcə yəni arzu kimi ifadə eləyirdik. Amma biz onu bu qısa zamanda, tez bir zamanda belə bir hadisənin yaşanmasının şahidi olduq. Nə qədər xoşbəxt idik. Nə qədər xoşbəxt idik. Və Aqil bəy, orada o verilişdə bir söz dediniz. Dediniz ki, mən dayımın, sevimli dayımın ad günündə sağlıq məndən istədilər. Aqil bəy də Gülüstan xanım sağlıq deyəndə qədəhi əlinə alır, deyir ki... Dedim dayı, sənə nə arzulayım dayı? Dedim dayı, səni çiynimdə Ağdamda Qaraağacı qəbristanlığına aparım və qəbrin üstündə möhkəm ağlayım Qaraağacıda. Hamı məndən küçükə, kişiyə nə arzulayım sənə? Dedim, özünüz bilərsiniz. Öldü, Patamdaqda dəfn elədik. Ağdamı apara bilmədik. Mən ona ömür arzulayırdım ki, sən görəsən, Ağdamın azad olunmağını görəsən, Qaraağacı görəsən. Yəni, mən onu arzulamışdım, məni səhv başa düşdülər. Belədir. Düşünəndə çox böyük, gözəl arzudur. Ağdamda bir tədbir idi. Mən də dəvət eləmişdim. Orada da şəhid anaları, Ağdamlar oturmuşdu falan. Dedim, sizə nə arzulayım, Allah hamınızı Qaraağacıda dəfn olsun. Məndirçiniz olmaq şərti ilə. Yəni, öz torpağımızda. Vətəndə bəli, vətəndə ölmək. Və mənim bir məxsus sözüm var, o deyirəm ki, vətən sərhəddən də başlamır, A hərfindən də başlamır, bu hərfindən də, belə manada. Vətən əzizlərin yatdığı doğma torpaqdan başlayır. Vəssalam, vətən mənim üçün Qaraağacıdan başlayır, Ağdamın Qaraağacından. Aqil bəy, siz suallardan çəkinən adam deyilsiniz. Elə bir həyat yaşamısınız ki, siz mənə elə gəlir şəffaf həyat yaşamısınız və sizin heç bir sualdan, heç bir münasibətdən çəkinəcək tərəfiniz olmayıb. Amma hansı sualın qarşısında indiyənə qədər aciz qalmısınız? Vallah qalmamışım. Bilmirəm. Elə bir sual olmuyor ki, mən ona cavab verə bilməyim. Olmuyor, mənim fikrimcə. Aqil Abbasın həyat fəlsəfəsi nədir? Allahıma inanmışam, birinci. Atama inanmışam, ziyalı olub atam. Ədəbiyyata inanmışam, müqəddəs insanlara inanmışam, poeziyaya inanmışam, sevgiyə də inanmışam. Nə bilim, həyat fəlsəfəm odur ki, insanları çox sevim, insanları sevim. İstəyirəm insanlar da məni sevsin amma, cavabsız olmasın. Yəni, hər şeyin başında səmimiyyət var. Ağalasının bir gözəl şeiri var, deyir, Əkinə evinə gəlmişəm, ay dost, görürəm açıqdır qaşın, qabağın, Komanı imarət bilmişəm, ay dost. Nə lazım utanıb təraq atmanı. Orada deyir ki, doyursan qəlbimi səmiyyətdən, bağrıma basaram kasıb daxmanı. Və sonra deyir ki, səmiyyət insanın məhək daşıdır. Həm də güclü insanlar səmimidir. Çünki onlar özlərindən arxayındırlar. Bir ölçü götürsə səmiyyəti, alim var, çobandan aşağı qalar. Yəni, səmimi olmuşam hamıya qarşı. Bəzən mənə qarşı səmimi olmuşlar, onu da demişəm, özü bilər. Zaman özü həll edir onları. Allah bilər, özü bilər. Mən ona səmimiyəm. Gülistan xanım, bəs sizin həyat fəlsəfəniz? Həyatı sevmişəm. İnsanları sevmişəm. Olduğum kimi görünmüşəm həmişə və çalışmışam ki, hər bir insana sevgi ilə qucaq açım. O necə gəlməyinin heç bir fərqi yoxdur. Yetər ki, mən onu sevgi ilə qarşılayım. Mahnınızın, indiki mahnınızın bir sözü var. Ümumiyyətlə, bu mahnını mən çox sevirəm. Düşünürəm ki, bütün tamaşaçılarımız çox sevir. Həm də burada xüsusi sözlər var. Belə misra, fikir olaraq deyirəm, misra olaraq yadımda qalmadı. Sevib sevilməkdən, insan sevildiyinə daha çox... Sevilmək sevməkdən gözəldir. Sevilmək sevməkdən gözəldir. Hər zaman mən müəyyən tribunalarda çıxışlar verəndə bu ifadəni yorulmadan deyirəm. Hərdən özümə deyirəm ki, çox təkrar edirsən bunu. Amma deyirəm, elə fikirlər var ki, onlar təkrar olunmalıdır. Dəyərli fikirlər ümumiyyətlə insanlara əks olunmalıdır. Onlar, bir müdrikdən insanlar, soruşurlar. Bəli, bu fikirləri mütləq yadda saxlamalıdır, bilməlidir, öz həyatına tətbiq eləməlidir. Gözəl şeylər çoxaldıqca... Onu da yansıtmalıdır. Bəli, bir müdrikdən soruşurlar ki, sevmək birincidir, yoxsa sevilmək? O düşünmədən cavab verir ki, sevmək. Adam təəccüblənir ki, niyə düşünmədən birinci sevmək dedin? Niyə? Çünki insan sevdiyinə, sevildiyindən daha çox əmindir. Yəni, sən daha çox bilirsən nə istəyirsən və onun qarşısında artıq sənə impulsiv cavab gəlir. Bu mənada Gülistan Əliyevanın həyat fəlsəfəsi sevgidir cavabı bizi təəccübləndirmədi. Bəli, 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 bu belədir bir mənada. Sevgi bəşəriyyətin tapındığı yeganə enerjidir. Sevginin üzərində o qədər gözəl hisslər, əməllər. Formaların dəyişsə də sevgi, amma bütün hamısı yansıyır və o çoxalır. Çoxaldıqca biz o nə mutlu bizə ki, hə Allah Taala bizə baxın. Aqil bəy birinci dedi ki, mən Allahıma inanmışam. Allah Taala bizə hər zaman həyatımızın bir sıfırını artırıb bizi bir kimi dəyərləndirir. Ən ali sevgi Allah sevgisidir. Və Aqil bəy, sizə bir varlıq o qədər gözəl sevgisini ishar eləyib ki, bir varlıq o qədər səmimi sevgisini sizə ishar eləyib ki, bir varlıq o qədər təmənnasız sevgisini... Xanımım ola bilər, ailə işim. Hə? İnanmıram. Yalnız xanımım ola bilər. Xanımım ola bilər. Yaş danışır. Başqa? Başqa dostum da var, nə bilim, nəvələrim var. O ola bilər ki, yəni məni sevsin. Təmənnasız. Ümumiyyətcə, mən insanları təmənnasız sevirəm. Məni sevənlər də elə təmənnasız sevir. O təmənnalı olanların Allah kömək olsun. Məcbur, sən ona kömək eləməzsən. Amma məni sevənlər də elə təmənnasız sevir. Belə dostlarım var, təmənnasız sevir. Aqil bəyə sual ünvanlayan təmənnasız gözəl bir xanımdan sual var. Babam həyatımda ən dəyər verdiyim və sevdiyim insanlardan biridir. Babamla həmişə qürur duymuşam və özümü örnək kimi götürmüşəm. Gələcəkdə onun kimi müdrik, ziyalı və xeyirxah olmağı çox istəyərəm. Baba, sən mənim yaşımda olanda heç millət vəkili olmağı arzulayırdın. Rəssam olmağı arzulayırdım. Sonra riyaziyyatçı olmağı arzulayırdım, fizik olmağı arzulayırdım. Amma millət vəkili, onda həm də o yaşda olanda millət vəkili elə deyildi axı, başqa cür idi. Yəni, bir namizəd verirdilər, hamı da gedib ona səs verirdi. Sovet dövrü. Mən o yaşda olanda o Sovet dövrü idi. Biz də gedib dururduq, orada bir qutu qoyurdular, gəlib ora. Biz də pioner kimi dururduq, gələnə belə ses verirdik, ora nə bilim, səsini atırdı. Bulleten atırdı. Məsələn, dururdum, gözləyirdim atam gələcək. Mən də atam gələnə yaxın mən dururdum orada. Anam heç vaxt heç şey getmirdi. Amma atam gedir. Atam gedir. Yəni, millət vəkili fikirləşməmişəm. Böyüyəndən sonra, müəyyən bir statusa çatandan sonra, yazıçı kimi tanınandan sonra, jurnalist kimi tanınandan sonra, təbii ki, mən də istəmişdim ki, siyasi həyatda da özümü göstərim və namizədliyimi sürmüşdüm. El adamıyam. Gəldilər, seçdilər, sağ olsunlar. Və beləliklə əzizlərimiz, Hacı Seylon çaylarının baş sponsorluğu ilə Aqil Abbasla və Gülistan xanım Əliyeva ilə Xəzərin sahilində öz axarı ilə davam edir. Qısa bir aramız var. Reklamlar, reklamlardan sonra buradayıq. Xəzərin sahilində, sağımda bir gözəl xanım, solumda bir gözəl xanım. Niyə siz, niyə şirin Rəngi olmasın? çay. Bu çay Niyə də Hacı olmasın? Seylon çaylarıdır və Hacı Seylon çayları bizim əsl Azərbaycan brendimizdir. Aqil bəy, çaydan içdiyiniz çayın dadı xoşunuza gəldimi? Yaxşı çaydır. Bəyəndinizmi? Bəyənməsəm içməzdim. Çay nəinki şərq ölkələrində, artıq Avropada da ən sevimli içkidir. Və çayın keyfiyyətini bütün insanlar hər zaman dəyərləndirir. Əsl çay bir sıra xəstəliklərin müalicəsidir. Sinir xəstəliklərində, podaqrada, yuxusuzluqda, yorğunluqda, göz və yara xəstəliklərində çaydan istifadə etmək ən yaxşı vasitədir və müalicəvi vasitədir. Deyəcəksiniz, yaxşı çayı necə tapa bilərik? Çox fikirləşməyin. Əsl yaxşı və faydalı çay Hacı Seylon çaylarıdır. Hacı Seylon çayları Şri Lanka torpaqlarında yetişdirilir və Şri Lanka torpaqlarında yetişdirilən kolların pöhrələrindən hazırlanır. Və Şri Lanka hökuməti heç bir zaman keyfiyyətinə əmin olmadığı məhsulun üzərinə bu keyfiyyət nişanını vurmağa icazə vermir. Hacı Seylon çaylarında isə bu keyfiyyət nişanı var. Hacı Seylon çayları əsl Azərbaycan brendidir. Evinizdən, süfrənizdən, gözəl məclislərdən əsl dəmlənmiş pürrəngi çay əskik olmasın. Çay nəinki şərq ölkələrində, artıq Avropada da ən sevimli içkidir. Və çayın keyfiyyətini bütün insanlar hər zaman dəyərləndirir. Əsl çay bir sıra xəstəliklərin müalicəsidir. Sinir xəstəliklərində, podaqrada, yuxusuzluqda, yorğunluqda, göz və yara xəstəliklərində çaydan istifadə etmək ən yaxşı vasitədir və müalicəvi vasitədir. Deyəcəksiniz, yaxşı çayı necə tapa bilərik? Çox fikirləşməyin. Əsl yaxşı və faydalı çay Hacı Seylon çaylarıdır. Hacı Seylon çayları Şri Lanka torpaqlarında yetişdirilir və Şri Lanka torpaqlarında yetişdirilən kolların pöhrələrindən hazırlanır. Və Şri Lanka hökuməti heç bir zaman keyfiyyətinə əmin olmadığı məhsulun üzərinə bu keyfiyyət nişanını vurmağa icazə vermir. Hacı Seylon çaylarında isə bu keyfiyyət nişanı var. Hacı Seylon çayları əsl Azərbaycan brendidir. Evinizdən, süfrənizdən, gözəl məclislərdən əsl dəmlənmiş pürrəngi çay əskik olmasın. Xəzərin sahilində Hacı Seylon çaylarının baş sponsorluğu ilə öz axarı ilə davam etməkdədir. Aqil bəy bizim dəyərli millət vəkilimiz bizimlədir. Gülistan xanım Əliyeva bizim gözəl sənətkarımız, əməkdar artistimiz bizimlədir və Xəzərin sahilində biz də sizinləyik əzizlərimiz. Aqil bəy, uğur həmişə getdiyin yol olur, çatdığın məkan olmur. O çatdığın məkan sənin uğurun deyil, o getdiyin yol uğura gedən yoldur. Və Aqil bəy, elə Gülistan xanım, suallarım hər ikinizə ünvanlanır. Uğur üçün və uğurlu yolda hər zaman qalib olaraq o istədiyin məkana çatmaq üçün nə olmaq lazımdır, necə olmaq lazımdır, nəyə borclu olmaq lazımdır? Valla çox belə çətin sual oldu mənim üçün. Birinci ona görə ki, mən bayaq dedim, insan nəyəsə inanmalıdır uğur qazanmaq üçün. O inama doğru getməlidir. O inamı həyata keçirmək üçün çalışmalıdır, inanmalıdır uğuru qazanmaq üçün. Mən də həmişə inamla yaşamışam, hər şeyə inamla baxmışam ki, bu olacaq, bu olacaq, bu olacaq. Qaldı ki, bir arzu filan, biraz şablon çıxmasın. Mənim ən böyük arzum 88-dən sonra Qarabağ azad bölmək oldu. Azərbaycan azad bölmək oldu. Və salam. Və ona görə də dedilər 70 yaşım var, dedim mənim 70 yaşım yox. Mənim 35 ilimi ermənilər oğurlayıb. 35 yaşım var. Bəli. Ermənilər o, evim dağılıb, eşiyim dağılıb, qohum, əqrəb, torpağım dağılıb, qəbirstanlığım dağılıb, məscidlərim dağılıb, məbədlərim dağılıb, yurdum viran qoyublar. 35 il oğurlayıblar. Tək məndən oğurlamayıblar. Bəli. Hər birimizdən Bütün Qarabağlardan, bütün Azərbaycanlılardan Gəncliyini, həyatını. Dəxli yoxdur. Şəklidir, Lənkəranlıdır, dəxli yoxdur. Nə bilim, Naxçıvandandır, ya Qubadandır. Hamının 35 ilini ermənilər oğurlayıb. İndi 3 ildir o geri qaytarmaq istəyirik də, yəni o elmi. İndi deyirəm ki, 38 yaşım var, 3 ildir artıq. Nə gözəl qeyd elədiniz Aqil müəllim. Mən sizə təşəkkür edirəm. Oğurlayıblar namərdcəsinə, Çox doğru qeyd elədiniz, çox. Arzumuzu, sevgimizi, nəyimiz var. Mən biraz sevən adamam. Lap belə bir arzu. Amma 88-dən sonra bir dənə sevgi hekayəsi də yaza bilməmişəm. Çünki o sevgimi oğurlayıblar. Çox doğru. Mən bu yaxınlarda bir verilişdə bu fikri səsləndirdim ki, bizim erkən gəncliyimiz, həyatımız, ağıllı həyatımız, kamil illərimiz, yəni bu müharibələrdə, qaça-qaçda, köçə-köçdə, yəni bu gözləntidə, bu hadisələrin nəticəsini gözləməkdə, vətənimizə qayıtmaq üçün gözlədiyimiz illərdə keçdi həyatımız. Yəni Azərbaycan özü necə idisə, elə biz hər birimiz də o cür olduq. Hələ 44 günlük müharibədən əvvəl mənə sual verirdilər ki, sən yəni bu yaşla bağlı mən deyirdim ki, mən elə qalmışam. O yaşımdayam. Mən elə 24 yaşımda qalmışam. Mən yəni elə orada qalmışam da, gəlməmişəm. Hələ mən elə Cəbrayıldayam. Bu torpaqlar alınandan sonra artıq Aqil müəllim sözünə qüvvət. Bax bu 3 ildir hiss edirik ki, yaşayırıq artıq. Nəfəs alırıq. Baxmayaraq ki, əzizlərimizi, doğmalarımızı itirdik, canımızdan can parçalarımızı itirdik. Amma bugünkü qələbəmiz onları artıq bir su çiləyib üstünə. Onları artıq bugünkü, yəni bugünkü şəhidlərimiz də biz qaytarmışıq özümüzə. Biz özümüzü sanki tapdıq. Bizim kişilərimizin qaməti düzəlir. Bəli, Aqil müəllim sözünə qüvvət. Artıq mənim də artıq 29 yaşım var, 28 yaşım var. Torpağımız qayıdıbdır. Bax, hər bir kəsin, bax bizim həyat fəlsəfəmiz bu oldu. Hər birimizin bir prinsipimiz oldu, bir məqsədimiz oldu. Bu həyat yolunda biz heç bəzən də heç düşünməyə vaxtımız olmadı ki, biz hara gedirik, bu işin qulpundan tutub biz hara irəliləyirik. Sadəcə olaraq bu həyat yolunu əlimizə aldıq və addımladıq. Düzgün yolla gedənlər alnı açıq, üzü ağ bu günlərə gəldilər, çıxdılar. Birimiz Aqil müəllim olduq, biri Gülüstan Əliyev oldu, biri bir başqa bir insanlar oldu. Həyatın hər bir sahəsində, yəni həyatını yürütdü və Azərbaycan üçün çalışdılar. Vətənimiz üçün çalışdıq. Onun uğuru ilə biz də uğur qazandıq, addımladıq və bu günə gəldik. Uğur elə bu deməkdir. Bu günümüz əgər varsa, biz o günün içindəysə, yaşayırıqsa, bunu görürüksə, bunun üçün hərəmiz bir kiçik bir daş qoymuşuqsa da, deməli elə biz uğurla yaşamışıq, bu uğurla gəlib addımlamışıq, bu günə çatmışıq. Həm də ki, uğur bizim gəncliyimizin, uşaqlığımızın xəyallarının təzahürüdür. Bəli. Aqil bəy, birimiz sağdan, birimiz soldan deyir. Qulaq asır. Məşrubat demişkən. Artıq sizə bir sual verən də var Aqil bəy. Buyursun. Aqil Abbasın mənim həyatımda çox böyük bir rolu olub. Bu rolu göstərmək üçün mən bir detallı misal çəkəcəyəm. Aqil müəllim ona düşən mənzildən imtina elədi və mənim namizədliyimi irəli sürdü və sona qədər bu məsələnin üstündə durdu və məsələnin mənim xeyrimə müsbət həll olunmasına nail oldu. Aqil müəllimin